Müslümanlar özne demek abu Müslüman özlerin şagirdleri kızlarımızga yaxşı dəbliyədilər. Hazır Müslümanlar öz vanimca tuzuluşu cihatıdan, Kureyliği cihatıdan, ixçamcılığı, özelliği cihatıdan cüdə aldığında çıxıb bakan saytlardan. Sonki nusqadaki tərəqqi etkən teknik imkaniyyətlər bilən abu Müslüman bunu sazlar verdi. Kızlar cüdə həm yaxşı demek işlerini alıp barışı yaptı. Verilədiyən malumatlar, sual-cavablardan təşqəri tərbiyyəçilərdən, təbibələrdən, psixologlardan demek adam tələb alıp verilədiyən ayarlarımızdan suallarga mütəxəssislərin cavablarını verişini həm yolga qoyuşunu demek hazır amalga aşırış yaptı. Bədii ədəbiyyat ayarlar doğrusu da yaxşı-yaxşı nəsələrini yazılganı, tərcümə qilişib, qoyuşdan davam etdiriyibdi. Bu ham yuxarı dərəcədə çıxıb qaldı. Rus dilində demək sayt var idi, onun üçün işləmək durar idi. Buna ham hazır yaxşılanıb, daimi rəvişdə işlətib, yəni kəmçiliklərini tolduruş barəsində əncək işlər qılınıyibdi. Əbu Müslim ilə muhtaram Azadbek hərəkətləri yaxşı, yəni onlarda şirikləri var. İnşallah bu barədə Rusi zaman kişilərgə həm dinimizdə təlimatlarını təqdim qılış, düşündürüş mənası da qoldan gələn işlərini qılış niyyəti var. Mənaclarının həmməsi də siz əzizlərini hissəyiniz var, siz əzizlərinin xizmətiniz var. Mənə müsabakaya qatnaşış istəyini bildiriş, onga öz əsərlərinin yubarışını özü demək bu kəttə iş. Bu hazırki müqaddimədə ətirgəndə həmmə bağlı bir inşallah. Tanlağda, lakin tanlağını adatı şüyəkən, şu, bazı bir nəsələrini etibarqa alıb, kim gədir maddi bir közgə görmədən var, nəsə təqdim qılınlədi, lakin mənavi cəhətdən yutub xəmməni ki, yaxşı, xayr, bərəkəri bolədi. Biz yana həm demək mələşi nəsələrdə faarrat oluşumuz gərək. Çünki gələcəkdə əxbaratının bu vasitəsi, rivaclanışı, başqalardan ortuşu, həm məxarlarını adlıqı türlən rəcə. Bara-bara gazetələrəm, kitablarəm, oranını kompüterə, internetə boşaltıb verilişi, o kütüliyyətkən nərsə. Hazır üçün də qolbu oldu. Özləriz, məndən yaxşı qələsələr, bu arqalı cüdə qob nərsələrini qırışmıqdır. Qulay, asan, arzan, həmə tərəbdən imkaniyyəti var. Ləkin, mən ayıtmaqçı qoğun nərsə, mənə şu yerdə həmməmiz birgəb olub, əxlaq adabını, mənəvi baylıqını, yaxşı İslami sifatlarını unutmasıqımız gərək. Bəzi bir adamlar köz-köz görüşməqəlləqi üçün özüqə bir də təxallüsünü qoyu alıb, hər qəndək adamın adıda ətənməkdəmən qəbini uyarın da deyim olab, yazıb sizi qırdığını soqışı yaptı, qarqaş yaptı, kapırgə çıxarışı yaptı, başa qınışı yaptı. Bu, oşu adamların mədəni səviyyəsi pəsliqidən, adab, əxlaqı, sayqar, toxməqəmidən dəlalət verədi. İnsanlarını aldığında tursa, gözü-gözü qəşdirsa, ayta almayın şu qəbni. Üyələdi. Ləki, özü yalqız qalıb, namını bekitib, qanəli bir təxəllüsünü qoyvasa, yazı yaptı. Demək, o adamın həli əxlaqı kəmarqə yetkəni yoxdur. İnsanlı xuluqı maqamqa eylənsə, o şi xuluq tadaqqıqən hərəkət, təsarruq, o eləməsdən öz-özüdən çıxadaman bolədi. Heç kim yox, yalqız özü deyəm, özü türgəndə həm, O şi, üyət nəsəni əydişkə, oyləşkə, qılışkə üyələdi. Adamlar barıda xilməsə, demək, adamlar üçün özünü məcburiyyətkən bolədi. Mənə şi nəsə, mənə şi internetdə yaqqal görünüb duradı. Yaqqal görünüb duradı. Açıb qarəsəyiz, cüdə qomaqır, heç bir insan bir onu aldıda tursa, əydişini özgə üyət xisəmlədən qəbni uyərdə, benim olan, yəni artıqı bu da yapırılıyabdı. Əgər forumda kirilsə, bir-birini qararqan, sopqan, qapırqqan, uqqqan, buqqqan, həmməsi bolyabdi. Peki, mənəşi, demək, adab, axlaqını əli dərəcəgə yetməyəndikdən, kişilərimizdə mədəniyyətsizlik yaşırınıb türgənidən dəlalət verədi. Biz mənəşi tərəfdə cüdə yuxarı, demək, adab, sahibi ikərliqimizin unutmasıqımız gərək. Məsələn, həmmələri iştirak etkən, əsər yazgən, məqalələr bilən təşkil qatnaşı davam adamsızlar.
Mana shunda ko'plashishimiz kerak. Mana shunda ba'zi bir o'zlarini kimligini unutib qo'ygan birodarlarga tanbeh berib turish kerak. Odob axloq doirasidan chiqmaslikni nasihatlarini qilib turish kerak. Ana shunda yaxshi bo'ladi. Yana qaytarib aytaman, Islom.uz portali hammamizniki. Bu Abu Muslim yoki Ozodniki yoki Muzaffarniki emas. Hammamizniki. Buni rivoji uchun, yaxshi uchun, yaxshi bo'lishi uchun, manfaatli bo'lishi uchun hammamiz mas'uliyatni ham his qilishimiz kerak. Va shuni a'zosi ekanligimiz bilan doim faxrlanib yurishimiz kerak. Men bugungi kunda musobaqada qatnashib, sovrin olish sharafiga sohib bo'lgan azizlarni barchalarini chin qalbdan qutlayman. Bu yana qaytarib aytamiz, ramziy bir xolos narsa. Lekin sizlarni qilgan mehnatlaringiz har qancha taqsimga, mukofotga sazovor. O'ylaymizki, bundan keyin yana ham hammamiz faol bo'lamiz. Islom.uz portalini, Islom.uz 1431 tanlov g'oliblarini e'lon qilamiz. Demak, birinchi raqam ostida Go'zal Ahliddin qizi, 55 tavsiya Bilol Habashiyning Muhammad Masihining yagona izdoshi, Shamsikning sarguzashtlari, bolalar uchun ibrat ertaklar. Demak, asar bo'yicha alik marhamat. Diskriminatorlar bo'ladi. Vakillar. Vakillar. Sizlar salom ayting. Xo'p. Umidjon Tursinov, Abu Hanifani so'kmang. Musavvot va uning foydalari. Balki endi to'xtarsiz. Musulmon inson hayotida vaqtning ahamiyati. Islom dunyo ilm va fan madaniyatiga ta'siri. Rahmat. Salomat bo'ling. Ma'rifat Akbarova, islomiy iboralar bolalarga haqiqatni o'rgataylik. Shuni ta'kidlab o'tish kerakki, Ma'rifat Akbarova o'tgan yili ham demak bizning talabimizda g'olibi bo'lganlar. Mana bu safar o'zlari keldilar, nasib qilsa. Vakillar keldimiz. Salom aytaman. O'tgan yili. O'tgan yili kelganlar. Bu Qur'oni Karimni kim yozgan? Xudoning qaysi dini haq? Asar. Bobu. Bormilar? Yo'q. Xo'p. Qoybek Qambarov, 9 xotinlik hikmati, Islom shariatida ayollar migratsiyasi, madaniyatlar to'qnashuvi va Islom. Yo'q. Xo'p. Smart boy, ya'ni sardor. Qur'on asrimiz ilmi haqida nima deysa? Iroda Azimova, vaqt va orzular haqida. Xo'p. Chustlik, sharofxo'rlik, o'xshashlik. Abdug'ofir, sirlar kutubxonasi video. Rahmatdan. Abdug'ofir. Bu ham kelmoqda. Sardor, nasroniylik aqidalari. Sardor. Sardor, nasroniylik aqidalari mi? Bizga ko'rsatilmagan ekan-da, topshirib qo'yaveramiz bo'lsa barcha tanlov g'oliblariga ushbu qutlug' g'alaba bilan samimiy muborakbod etamiz. Tanlovda ishtirok etgan, uni tashkil qilgan, o'zining moddiy va ma'naviy hissasini qo'shgan barcha birodarlarimizga solih amallarda musobaqalashganlarning maqomi nasib bo'lishini, bu kabi xayrli ishlarimiz ko'payishi, bu ishlarning oqibati ham xayrli bo'lishi, xalqimiz, millatimizning muqaddas e'tiqodini, ma'naviy, milliy, madaniy va diniy merosimizni avaylab asrash, uni kelgusida avlodlarimizga omonat qilib yetkazish yo'lida ushbu arzimas xizmatlarimizdan hosil bo'lgan savoblardan iymonda o'tgan barcha ajdodlarimizning ham bahramand qilishini Alloh taolodan so'rab qolamiz. Barchangizga tashakkur, Alloh rozi bo'lsin. Assalomu alaykum va rahmatullohi va barakatuh.